İgilenişçe Xitay 11 devletin tərkib tapqan universal yenilik yaratışçan Tinch Okeanının halkıgan şeriklik münasibeti kelişmege qatnışını iltimas kılgan. Beijing hükümeti iltimas kılgan bu kelişimnin mənbəsi Barack Obama devrede Amerikanın teşebbüsü bolgan Tinch Okeanının halkıgan şeriklik münasibeti hükümetin barlıq gelgen. 2018 yılı Avustralya, Kanada, Japonya, Yeni Zelandiya, Brunei, Chili, Malaysiya, Meksika, Peru, Singapur ve Vietnam qatarlıqla imzalgan bu kelişim Xitayning bu rayondagi ta'sirini tamponlashtirishni maqsad qilgan. Keyincha Amerikaning sobiq prezidenti Donald Trump Amerikani bu kelishimdan chekindirib chiqqan. Avustraliya Fransiya bilan bo'lgan suv osti paroxti turni bekor qilib, Amerika bilan kelishimi imzolagandan keyin Fransiya, Washington va Canberradagi bosh elchilarini qaytirib keldi. Fransiya tashqi ishlar ministri Jean-Yves Le Drian prezident Emmanuel Macronning yo'l-yo'rig'i bilan maslahatlashish uchun Fransiyaning Washington va Canberradagi bosh elchilarini jiddiy chaqirishni qaror qilganligini bildirdi. İran Prezidenti Reisi İran'ın Şanghay Hemkarlıq Təşkilatı'a resmi əza bolğanlıqını ilan qıldı. İgilənişə 16 və 17 sentyabr günləri Tacikistanın paytaxtı Düşənbədə bir arağa gələn Şanghay Hemkarlıq Təşkilatı əzaları İran'ın resmi əzalıqını qəbul qılğan. Amerika Avam Palatasının başlıqı Nancy Pelosi tünəgün qatnaşqan bir fəaliyyətdə Amerika-Xitay münasibəti haqqında toxtaldı. Pelosi Uyghurlarga qilingan irqiy qirg'inchilik masalasini asiltib, shundaqdimi Xitoy bilan bo'lgan munosabatni ma'lum darajada saqlab qilish kerakligini o'tirib qo'ydi. Germaniyada Xitoy virusi qarshi vaksina yasab chiqqan BioNTech shirkatining qurg'uvchisi professor Özlem Turaji va Shahin Kolin universitetining faxriy doktorlik unvoniga erishdi. Amerika, Angliya və Avstraliya otursuda imzalanğan yadro kelişimiga qarşı inkaslar davamlaşmaqda. Xitay Kommunistik Partiyası qarmaqıdiki dövlət taratqoları bu kelişim Avstraliyani yadro nişanıqa aylandırıdı mazuluq muqal elan qılıb, Avstraliyaga yadro uruşu bilən rəsmi təhdid saldı. Hilton Zanjirsiman mehmanxanasi Beijing dairələri bilan Xitay hökuməti tərəfindən vayran qılınğan Uyğur məscidinin ornada yeni mehmanxana seçiş toğrusunda kelişim imzalanğan. Amerika İslam münasibəti kengəşi Virginia ştatındakı Hilton baş ştabının aldığı ötküzülgən müxbirlərni kütüb eliş yığınında bu quruluşun Uyğur mədəniyyətinin yoxdulışığa yardımda buludğan kişilik hüquq təpsənliçiliyi ikənligini təkidlədi.